Salam əziz izləyicilər. Kanalıma xoş gəlmisiniz. Videoya keçməmişdən əncə like atmağı, abunə olmağı və şərh bildirməyi unutmayın. Bu gün biz sizinlə milli mətbəximizə aid olan doğra hazırlayacağıq. Qəbələyə özəyə doğra. Kələmin doğramız olacaq bu günlərin. İndi isə başlayırıq ərzaqlarla. Kələmi yaxşıca yuyub, təmizləyib, doğrayırıq hırda-hırda. Sonra isə başlayırıq ərzaqlarımızı qaba əlavə etməyə qiymorta götürürük. Stəkan ağzına bir az aşağı düşü götürürük. Bir xoş qaşığı yarım un götürürük və onları yaxşı qarışdırırıq. Mən burada süzmədən istifadə etdim, qatıq süzməsindən. Siz qatıqdı istifadə edə bilərsiniz, hə doğada olduğu kimi. Süzməni qabımıza əlavə edirik və yaxşıca açlana kimi, ərzaqlar bir-birinə qarşına kimi qarışdırırıq. Sonra axırda-axı da doğradığımız kələmimizi əlavə edirik. Çalışmalıyıq ki, kələm yumuşaq kələm olsun. Sonra isə 700 millili su əlavə edirik. Siz qatıq götürsəniz, suyun miqdarını azaltmalısınız. Sonra isə ərzaqla tam həll olma kimi qarışdırırıq. Və qoyuruq ocağa, qaynasın. Todo vamos qavaraq təzə olan. İçərisinə nanə qurusu və istiotumuzu əlavə edirik. Siz quru nanə yerinə yaşıl nanədan da istifadə edə bilərsiniz. Mənim istiotumu acılığı az olduğundan çox əlavə etdim. Sonra isə içərisinə yutub doğradığım kəvər, kişniş, yüt, göyərtlərinə əlavə edirəm. Siz istəsəniz başqa göyərtlərdən də istifadə edə bilərsiniz. Göyərtnə əlavə etdikdən sonra 1-2 dəqiqə qaynadıq. Doğamız artıq hazırdır. Quyrulmuş edə bilərsiniz. Çox dadlı və ləzzətli bir doğa alınır. Kələm doğası yerinə dadını bilir. Yeməyənləri bişirsin. Onları da dadın bizimlər, hər kəsə nuş olsun. Nohudu əlavə etdikdə çəkməyi unutmuşam. Nohud da qaynadıqdan sonra doğra əlavə edirik. Budu artıq hazırdır. Çox gözəl, dadlı, ləzzətli bir doğumuz alındı. siz de bir şey bilersiniz.